Az alim, jurnalist, dilçi Əfrasiyab Bədəlbəylinin doğum günüdür. Mənəm o şəhimani ki fəzilətim əyandı yerinə zəmanə hakim ürəyim bir asımandır nəfəsim tutub cəhanı uca səsli zəngə bənzər qələmim sə bayraq olmuş o da fatihi cəhandır bəzəlim ötər qulaqda verər ər qanun nəbası Zülal rəngli meytək əsərim ürək açandır Dəfi çalmaram səbəbsiz Oyalar dəfim çalınsa Sözümün yanında sözsüz Nə ki çalgı var yalandır Yeni aləm açdı şibəm Ona nisbətən nə varsa Yeni sözdə olur